Nazirlər Kabinetinin qərarına əsasən daha 17 ölkənin vətəndaşlarının Azərbaycana hava yolu ilə gəlməsinə icazə verilib. Bu ölkələr arasında Pakistan, Gürcüstan və İran da var. Xüsusilə Novruz bayramı ərəfəsində İranla hava əlaqəsinin bərpası nəticəsində qonşu ölkədən çox sayda insanın gəlməsi gözlənilir. Ölkəmizin İrandakı səfiri Əli Əlizadə aviareyslərin bərpası ilə bağlı məsələnin detallarını açıqlayıb. Mart ayından İran və Azərbaycan arasında birbaşa aviareyslər bərpa olunur. Bu, Nazirlər Kabinetinin karantin qaydaları ilə bağlı məhdudiyyətlərin yumşaldılması haqqında qərarına əsasən mümkün olacaq. Bu qərarla İran da daxil olmaqla daha 17 ölkənin vətəndaşlarının Azərbaycana hava yolu ilə gəlməsinə icazə verilir. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin aşağı büdcəli törəməsi olan Buta Airways artıq martın 4-dən Bakıdan Tehrana uçuşları bərpa edir. Xüsusi aviareyslər Heydər Əliyev Beynəlxalq Aeroportundan Tehran Hava Limanına və əks istiqamətdə həftədə bir dəfə, cümə günləri yerinə yetiriləcək. Biletlərin qiyməti isə 29 avrodan başlayır. Azərbaycanın İrandakı səfiri Əli Əlizadə bildirib ki, uçuşların bərpası İranda məmnuniyyətlə qarşılanıb, çünki İran vətəndaşları xüsusilə Novruz tətilində Azərbaycana, Bakıya səfər etməyi çox arzu edirlər. İran vətəndaşları da Azərbaycana səfər etməkdə çox maraqlıdırlar. Həmişə səfirliyimizə bununla bağlı müraciətlər edirdilər. Uçuşların nə vaxt bərpa olunacağını soruşurdular. Və Novruz bayramı ərəfəsi də bilirsiniz ki, İranlılar, İran vətəndaşları daha çox Azərbaycana səfər edirlər. Bu da tələbə çox olacaqdır və yəqin ki, gələcəkdə əgər ehtiyac yaranarsa və pandemiya şəraiti sözsüz ki, imkan verərsə, tədricən aidiyyatı qurumlarımızın və birbaşa razılığı ilə bu uçuşlar da artar. Bu xəbəri turizmçilər də sevinclə qarşılayıb, çünki pandemiya dövründə ən böyük böhran ilə üzləşən məhz turizm sektoru olub. Ölkələr arasında hava, quru və dəniz nəqliyyatı əlaqələrinin qapadılması, turist səfərlərinə tətbiq edilən qadağalar bu sahəyə mənfi təsir göstərmişdi. Azərbaycan vətəndaşlarının da xarici ölkə hüdudlarına çıxanda ciddi əskiklikləri oldu və eyni zamanda da xarici vətəndaşlarının Azərbaycana səfərində ciddi əskiklikləri oldu. Artıq 61%, yəni bir azalma oldu. Statistikada 795 bin nəfər 2020-ci ildə Azərbaycan deməli, səfər edib təcrübə vətəndaşlar. Son 2 ildə turizm sektorunda ciddi itkilər yaşansa da həyata keçirilən islahatlar nəticəsində böhran tədricən aradan qalxır. Bu ilin təkcə yanvar ayında ölkəyə gələn əcnəbilərin sayı 76 min olub. Daha bir neçə ölkə ilə hava yolunun açılması nəticəsində bu sayın artması gözlənilir. Turizm şirkətləri bu il ərzində xüsusən də Novruz bayramı ərəfəsində ölkəyə xeyli sayda turistin gələcəyinə ümid edirlər. Daha 17 ölkə vətəndaşı Azərbaycana səfər edə bilər hava yolu ilə və bununla da artıq Azərbaycana səfər edən əzəmi vətəndaşların ölkələrin sayı 85-ə qalxdı. Bu, əslində, Novruz qabağı turizm sektoru üçün çox böyük bir yenilik oldu. Çünki mart ayında Novruz bayramını bilirsiniz, yəni, xüsusən də orada yaşayan soydaşlarımız, yəni, Təbrizdən biz Azərbaycana daha çox yəni, turistlər, xeyli sayda turistlər gəlirdi, arası 1 milyon üzərinə turistləri gəlirdi və eyni zamanda da deməli Pakistan, Hindistan, çünki artıq həmin ölkələrlə bizim həm iqtisadi əlaqələrimiz, həm də ki turizm əlaqələrimiz çox genişlənməkdədir və Pakistan, Hindistandan da biz eyni zamanda turist gözləyirik. Azərbaycana səfər edən xarici ölkə vətəndaşlarından COVID-19 pasportu və PCR testinin negativ nəticəsini təsdiq edən sənəd tələb olunur. PCR testinin nəticəsi uçuşdan əvvəl 72 saat ərzində etibarlı olmalıdır. Ülviyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona.